Fransada bazar günü keçirilən seçkilərdə fəallıq cəmi 41% idi. 5 il öncəki seçkilərdə bu göstərici 48% olmuşdu. Onların hər dəfə verdikləri və ya da keçirmədikləri vədlər seçkilərdə iştirak etmək istəyən insanların sayını azaldır. Amma bəziləri deyir ki, yeni prezidentə şans verməyə dəyər. Biz heç zaman belə şeyin şahidi olmamışıq. Tanınmamış bir namizəd hakimiyyətə gəlir və onun yüzlərlə tanınmayan namizədləri parlamentə seçilir. Bu bir inqilabdır. Bunun nəticəsi yaxşı ola bilər. Hələ bunu bilmirik. Yaşayarıq, görərik. Makronun dəyişiklik və tərəqqi mesajlarına cəlb olan seçicilər hesab edirlər ki, prezidentə vədlərini reallaşdırmaq üçün lazım olan dəstəyi vermək lazımdır. Çox vacibdir ki, prezident parlamentdə üstünlüyə sahib olsun. Əks halda o, Fransanı dəyişə bilməyəcək. Makron siyasi dəyişikliklər vədləri ilə prezident seçkilərində qalib gəlib. O, seçki kampaniyası dövründə deyirdi ki, siyasət dəyişməli, xalqa daha yaxın və tərəqqiyə meyilli olmalıdır. Lakin prezidentliyin ilk günlərində kabinet üzvü Rişar Ferranın nepotizm ittihamları ilə istintaqa cəlb olunması Makron üçün problemlər yaradıb. Rişar Ferran məsələsinə görə Makron müəyyən çətinliklərlə üzləşə bilər. Amma bütövlükdə bu böyük bir problem olmalı deyil. Bu parlament seçkiləri Fransanın yeni prezidenti üçün çox əhəmiyyətlidir. 8 minə yaxın namizəd Fransa parlamentindəki 577 yer üçün rəqabət aparır. Seçkilərin həll edici ikinci mərhələsi gələn həftə keçiriləcək.